dəfələrlə Biləsvar rayonu təhsil şöbəsinin müdürünün şəxsən qəbulunda olmuşam. Ancaq adamı bir dolayı yoluna, aldadıcı sözlərdən, dolayı yoluna, uzunçuluq sözlərdən, yalandan danışırlar, adamı yola verib dala qaytarırlar. Biləsvar rayonu Nəsimi kənd sakini Elnur Qasımov 2011-ci ildən Cəlilabad rayonu Sarıxanlı kəndində ingilis dil müəllimi işləyir. O bildirir ki, hər gün 80 km məsafəni qət edərək Biləsvardan Cəlilabadı sonra da geri qayıdır. Bu isə ona külli miqdarda vəsaitə başa gəlir. Demək olar ki, bütün maaşını yola sərf edən Elnur Qasımov deyir ki, dəfələrlə Biləsvar təhsil idarəsinin və icra hakimiyyətinin rəhbərliyinin qəbulunda olmasına baxmayaraq, ona Biləsvarda vakant yerin olmamasını bildirirlər. Ölkə rəhbərliyinə müraciət edən Elnur Qasımov bu problemin həllində dəstək istəyir. Mən 2011-ci ildən Cəlilabad rayonunun Sarıxanlı kəndində ingilis dilini müəllim işləyirəm. Təhsil nazirinin xəttinlə düşmüşəm. İlbəil 2011-ci ildən bugünkü günə kimi ilbəil baxıram ki, Biləsvar rayonunda vakant yerlər olsun, mən gəlmişdim. Amma vakant yerləri gizlədirlər. Və ya az saat göstərirlər. 6-7 saat göstərirlər ki, heç müəllim o az saata gəlməsin. Həmin o 5-6 saatda yenə o məktəbdə olan müəllimlərə bölürlər. İlbəil 2011-ci ildən bugünkü günə kimi baxıram, Azərbaycanın bütün rayonlarına ingilis dilindən vakant göstərirlər, amma öz yaşadığım Biləsvar rayonunda ingilis dilindən vakant göstərmirlər. Dəfələrlə Biləsvar rayonunun təhsil şöbəsinin müdürünün şəxsən qəbulunda olmuşam. Ancaq adamı bir dolayı yoluna, aldadıcı sözlərdən, dolayı yoluna, uzunçuluq sözlərdən, yalandan danışırlar, adamı yola verib dala qaytarırlar. Cənab Prezident, artıq yorulmuşam Biləsvar rayon təhsil şöbəsinə müraciət eləməkdən. Bir neçə dəfə Biləsvar rayon icra hakimiyyətinin əməkdaşlarının qəbulunda olmuşam. İcra hakimiyyətinin şəxsən mavin var, təhsil üzrə Ləman 105-dir. Onu qəbulunda olmuşam. Deyir, gedin kimə deyirsiniz, gedin deyin də. Bizi öldürməyəcəklər, işimizdən atmayacaqlar. Yenə bizə zəng eləyəcəklər, biz də onları başa salacaq, yenə bizim dediyimiz olacaq. Dəfələrdən təhsil nazirinin qaynar xəttinə zəng eləmişəm. Təhsil nazirinin özünə 50 dəfə, 55 dəfə onlayn şəkildə məktub ünvanlamışam. Elə bir cənab prezident, bunlar bir-birlərindən sözləşib. Təhsil nazirinə zəng eləyirəm, deyirlər, get Biləsvara. Biləsvara gedirəm, deyir, get, dərdi təhsil nazirdir. Təhsil nazirinə məktub yazıram, zəng eləyirəm, deyirlər, get Biləsvara. Biləsvara gedirəm, atırlar tərt. Qalmışam belə ortaqda, cənab prezident. 520 manat maşallam, hər ay maaşımın 280-290 manatı ancaq yolda nəqliyyat vasitələrinə gedir. Hər gün 18-19-20 manat öz evimdən 80 km kənara 4 dənə maşın dəyişib Cəlilabadın Ucqar kəndinə gedirəm. 4 dənə maşın oradan dəyişib evə gəlirəm. Cənab prezident, mənim yaşayışıma baxın. Mən bunları bütün çəkirəm, təhsil icra hakimiyyətinin əməkdaşlarına göstərirəm ki, baxın, mən qapının şüşəsi qırılıb, mən bir dənə artırıb bura şüşə ala bilmirəm ki, bəs mənim vəziyyətim belə, deyirlər gedib ki, hara şikayət edirsən, bizi tutmayacaqlar, işdən çıxartmayacaqlar, öldürməyəcəklər. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.